Hörmətli izleyiciler, ermeniler yeni gece saat 2'den 4'e kadar dayanmadan kanalımız aktiv formada şahit edib. bizə dəstək olmaq üçün videonu maksimum şəkildə bəyənməyə və kanalımıza abunə olmağı unutmayın. Bütün Azərbaycanımıza dəstək olmaq üçün də videonun rəy bölməsində Xankəndi bizimdir, Qarabağ Azərbaycandır, yaşasın Azərbaycan kimi rəylər yazın. Bununla da bizi izləyən həmin ermənlər görsün ki, biz azərbaycanlılar hər birimiz Qarabağın Azərbaycan olmasına nə qədər israrlıyıq. Vaxt itirmədən videonun təvərrüfatına keçirəm. Videonu sadəcə sona qədər və diqqətlə izləyin. Hörmətli izləyicilər Bəzi qlobal güclərin əlində oyuncaq olmağa davam edilən kapitulyant Ermənistan başa gələn fəciətlərdən dərs götürməyə tələsmir. Bunun əksinə o zaman əminlik hasil eləyəcək ki, mazaxist erməni toplumu da onun iqtidarlı müxalifətli siyasi kəsimi də küçləv informasiya vasitələri də bütünlüyünə sülh gündəminə köklənsin. Xan xəyallarla yaşamasınlar. Bu isə hələcə gözə dəymir. Doğrudur. Qonşu öcdə ümumiyyətlə ermənilər arasında ara sıra rasional elementlərə malik çıxışlar, çağırışlar səslənir. Açım bu aparıcı dominant xarakter daşımır. Gerçək belədir ki, Azərbaycan və Türkiyə ilə barışıq tərəfləri dərhal xain türkə satılan elan edilir. Müşahidə edilən həmçinin budur ki, Ermənilər özlərinin yazığı görkəmi verməklə indi də Qərb Xristiyan dünyasının Azərbaycana qarşı real dəstəyini alacaqlarına sadi lövcəsinə ümid bəstəyirlər. Yeni müsahibətin məlumatına görə Erməni politoloq Benyamin Pugosyan deyir ki, Ermənistan hərbi şantaj və müharibə ilə hədələndir. Azərbaycanı qəzəbləndirməmək üçün biz indi hər cür qəti addımlardan qaçıırıq. Əgər Ermənistan belə bir seçim qarşısındadırsa ki, Qarabağı qurban verə və ya Ermənistanı xilas eləyək, biz Qarabağı qurban vermək məcburiyiyik, deyə o vurğulayıb. Sual yaranır. Qarabağ nə vaxtdan sizin olub ki, onu Ermənistan naminə hələ bir qurbanda verəsiniz? Ermənistan qalsa da, yox olsa da Qarabağdan imtina eləmək zorundasınız. Yəni yenə sağalmayan böyük Ermənistan xəstəliyi. Digər Erməni patoloq Stepan Danielyan deyir ki, Azərbaycan üçün qızıl ulduz çağı dövrüdür. Amerika və Rusiya arasında dolayı yollardan müharibə gedir. İndi ya Rusiyanın yanındasınız, ya da Rusiyanın əleyhinəsiz. Təbii ki, heç kim seçim eləmək istəmir, amma məcburdur. Hazırda nə Qərb, nə də Rusiya Türkiyə Azərbaycanla münaqişəyə girməyəcək, çünki hər ikisi bundan böyük ziyan görə bilər. Türkiyə fürsətlər sərhəddində oynayır. Azərbaycan üçün isə bu qızıl ulduz sadədir və o bundan maksimum istifadə edəcək. Ermənistansa zəyif həlqədir və onun hesabına başqaları öz problemlərini həll edir. Dəyərlizəyizlər əslində Ermənistan böyük siyasətdə zəif hərəkədən daha çox daima bu və digər xarici gücün əlində maşər rolunda olub. Növbəylə Cəbu bununla qonşulara qarşı özünün əsaslısız ərazi iddiasını təmin eləyəcək. Miatsum hədəf necədacaq? Lakin arzuları imkanları ilə həmişə təsqib mütənasib olduğundan bu cırtdan və iddiyalı toplum bir qayda olaraq acınacaqlı nəticələrlə üzləşib. Bir dəfəlik əlzək kimi istifadə olunaraq tullanıb. Erməni xalqının hazırki fəlakətli durumu bunu öz özlüyündə əyani göstərir. Demək belə Böhrana ağır vəziyyətə düşməmək üçün məntiqilə ən əvvəl Erməni siyasi istəblişmenti Ermənin ziyalı və ekspert kəsimi baş verənlərdən dərs götürməli, paslanmış və heç nəyə yaramayan ideyə və taktikalardan həmişəli imtina eləməli və bir də köynə dırmığın dişləri üzərinə ayağını basmamalıdır. Əfəs ki, 44 günün müharibədən sonra da bunu müşahidə etmirik. Kapitulyan dövlətində ara sıra eşidilən bəzi pozitiv notlar istisna olmaqla, müşahidə olunan budur ki, erməni ictimai-siyasi fikri Meatsun'dan böyə Ermənistanın xüyalından tam imtina eləmiyib. Daha doğru söz, xəstə iddialarını sadəcə dincə qoyub, biraz da fəzilə veriblər. Yəni təzədən toparlanıb əvvəlki ideyalara qayıtmaq üçün fürsətlər, imkanlar, resurslar artırışındadırlar. Söhbət ilk növbədə işğalçı ordunun təzədən bərpasından gəlir. Nə yaxşı ki, mövcud regional və qlobal şərtlər Ermənlərin irili xırdalı bütün sersəm arzularının üstündən yağlı xətt çəkir. O cürdə yeni ordunun qurulması ən azı yaxın və orta perspektiv üçün istisnadır, çünki qapitulyent ölkənin minimum səviyyədə özünü bərpasə, hərbi güc əldə edib ayağa qalxması üçün yetərli maliyyə potensialı yoxdur. Blokada rejimi davam etdikcə gözlənilmirdə. Bundsuzsa normal ordu qurmaq, ən müasir 4-cü, 5-ci nəsil silahlar almaq qeyri-mümkündür. İrəvanın ən çox güvəndiyi Rusiyada daha öz satellytinə ucuz qiymətə və ya havaya keyfiyyətli silahlar vermək ordu qurmaq imkanında deyil, olmayacaq. Rusiyanın başı hələ uzun müddət Ukrayna'da aldığı və alacağı ağır yaraları yalamağa, xeyir dərəcədə sarsılmış hərbi potensialını bərpa etməyə qarşıçaq. Əsas o ki, zaman əsla Ermənlilərə işləmir. Bunu anlamaq üçün dərin siyasi savada ehtiyac yoxdur. Erməni xalqının bədbəxtliyi də normal idrakə malik siyasi liderin yoxluğundadır ki onu başa salsın ki xarici sərhədlərini belə başqa dövlətin, Rusiyanın qoruduğu 2 milyonluq yoxsul və balaca ölkəyə ordu gərək deyil, polis qüvvələri olsa yetər. Axı kim ona hücum etməyə hazırlaşır? Heç kim. Yetər Germaniyan ki, yad torpaqlara göz dikməkdən əl çəksin, qonşu dövlətlərin ərazi bütövlüyünü qeydsiz şartsız tanısin. Bonjourda özünə qonşu kimi aparsın. Terrorçu dövlət vəhşi qəbili ilə kimin yox. Azərbaycan üçün is artıq fərqləndəz. İravan Bakı ilə 5 məlum prinsip əsasında ya böyüsün müqaviləsi imzalayacaq, ya da imzalayacaq. # dərdən neler olacağı gərək ki xain qonşulara məlum olsun. Biz xəbərdarlığımız eləmişik. O halda Ermənistan adlı qondarma dövlətin öz taleyi gündəmə gələcək. Onu bu dəfə nəyin ki Rusiyə, Qərb və Avropada xilas eləyə bilməyəcək. Bu Ermənistan və onun hələ də yuxudan ayrılmayan xəyalpərver xalqının öz varlığını saxlamağının ən axırıncı şansıdır. Hərb yoxsa sül seçimidir. Dəyərliz izləyicilər. Azərbaycan və Ermənistan rəhbərləri arasında daha bir görüş planlaşdırılır. Avropa İttifaqı Şurasının prezidenti Şarl Elmishelin keçən həftə sonu verdiyi açıqlamadan məlum olub ki, görüş yeri yenə Brüssel olacaq. Mişel sadəcə 4-cü dəfə İlhaməliyevlə Nikol Paşinyanı bir araya gətirəcək. Bəs nəticə? Yenəvər kimi nəticəsizlik olacaq, yoxsa əsas sual da elə budur. Əfsus ki, belə formatda nəticəsiz görüşlərin sayı artdıqca ümidlər də azalır. Eyni zamanda Avropa İttifaqının imici zərbə yeyir, -yey gedir. Onun moderatorluğuna etimad bir az da sarsılır. Bu dəfəki gözlənti bəs nədir? Hər halda Bakının siyasi iradəsi aydın və ortada dəmir təmkini və dəmir yumruğu da öz yerindədir. Tobi isə yenə ermənlərin meydanındadır. Uyuruğu yanmış sisan kimi ora bura qaçan paşinyan Erməni toplumu nəhayət başına gələnlərdən ibrət götürəcəkmi? Təəssüf ki, İrvan Unikal tarixi şans hələ də doğru-düz dəyərləndirə bilmir. Bu isə qorxuludur, ilk növbədə də Erməni tərəfi üçün. Çünki belə məsuliyyətsiz astagəllikdən barəd qoxusu müharibəyə gəlir. Bu xüsusdə siyasi təhlilçilərin proqnozları diqqət çəkir. Məsələ də ondadır ki, Azərbaycan və Türkiyə kimi məsələyə aşağı-yuxarı təsir imkanları olan heç bir başqa dövlət Rusiya, Amerika, Fransa yaxud Avropa Birliyi 44 günün müharibədən sonra da birmənalı və sərsək şəkildə Erməni Silahlı Birləşmələri Azərbaycan ərazisindən çıxarılmalıdır bəyanadını verməyib. Halbuki bu 10 noyabr üs tərəfli kapitulyasiya sənədinin birbaşa tələbidir, 4-cü bənd. Özdə bu sənədin legitimliyini Amerika və Fransa da Avropa Birliyi də tanıyıb. Videomu sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Bu cür videolarımızın davamı üçün zəkanalımıza abunə olun və bildiriş düyməsini aktiv eləyin. Növbəti daha aktual ölkə və dünyada baş verən ən son hadisələrlə yenidən görüşmək ümidiylə hələlikdirəm.